Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Bugün Bakı Hərbi Qənimətlər Parkının açılışı olub. Açılışda Prezident İlham Əliyev də çıxış edib. Qənimətlər Parkı Xətai rayonunda yerləşir və 5 hektarlıq ərazini əhatə edir. Qənimətlər Parkında 2000-dən çox avtomobilin nömrə nişandan hazırlanan və üzərində Qarabağ Azərbaycanda şüarı əks olunan kompozisiya, Ermənistan tərəfindən törədilən müharibə cinayətləri, o cümlədən döyüş bölgəsindən uzaq olan ərazilərimizin raket zərbələrinə məruz qalması, dinc sakinlərin qətlə yetirilməsi və yaralanması barədə faktlar, düşmən tərəfindən Azərbaycan ərazisinə atılmış İskəndər M raketinin qalıqları nümayiş etdirilib. Parkda həmçinin düşməndən qənimət kimi götürülən hərbi texnikanın bir qismi, ümumilikdə 300-dən çox eksponat, o cümlədən 150-yədək ağır texnika, tanklar, döyüş maşınları, artilleriya qurğuları, zenit raket kompleksləri, atıcı silahlar, hərbi nəqliyyat vasitələri sərgilənir. Prezident İlham Əliyev Balaxana Sənaye Parkı ilə bağlı sərəncam imzalayıb. Sərəncamda deyilir ki, resurslardan davamlı və səmərəli istifadəni təmin etmək, tullantıları minimuma indirmək məqsədi ilə Balaxana Sənaye Parkının ərazisində istehsal müəssisələri eləcə də tullantıların təkrar emalı və xidmət müəssisələri yaradılacaq. Bununla da Balaxana Sənaye Parkı sahibkarlıq fəaliyyətinin həyata keçirilməsi üçün zəruri infrastruktura və idarəetmə qurumlarına malik olan müasir texnologiyaların tətbiqi yolu ilə rəqabətliyi, məhsul istehsalı, xidmət göstərilməsi məqsədi ilə istifadə edilən yaşıl biznesin inkişafına kömək edən ərazi olacaq. Orta təhsil məktəblərindən buraxılış imtahanı verəcək şagirdləri nəzərinə. Belə ki, aprelin 22-sində Ağdaş, Belaqan, Cəllabat, Göranboy, Qobustan, Səlyan, Ucar, Xaçman, Zaqatala rayonlarında və Naftalan şəhərində, aprelin 23-də isə Bakı şəhərinin Nərimanov, Qaradağ, Xəzər, Yasamal rayonlarında, Abşeron, Ağsu, Balakənd, Füzuli, Masallı, Neftçala, Quba, Zərdab rayonlarında və Mingəçevir şəhərində Dövlət İmtahan Mərkəzi tərəfindən tam orta təhsil səviyyəsi üzrə buraxılış imtahanları keçiriləcək. İmtahanda İştirak edəcək şagirdlər etrek.gov.az saytına daxil olaraq imtahana buraxılış vəsiqəsini, təhsil müəssisələri isə bütün şagirdlərin imtahana buraxılış vərəqələrini çap edə bilərlər. Şagirdlər iş nömrəsini təhsil aldıqları məktəbdən öyrənə bilərlər. Digər şəhər və rayonlar üzrə imtahanlar 29-30 aprel tarixlərində keçiriləcək. Şagirdlər bitirdikləri məktəbin yerləşdiyi yerə uyğun rayonda imtahan verəcəklər. Məcburi köçkün rayonlarının məktəblərində təhsil alan şagirdlər bitirdikləri təhsil müəssisəsinin yerləşdiyi şəhər və rayonların imtahan gününə uyğun tarixdə imtahan verəcəklər. Tədrisi gürcü dilində olan məktəblərin şagirdləri aprelin 23-də imtahan verəcəklər. Ölkə üzrə tədrisi ingilis, fransız dilində olan məktəblər, Cilov adasında yerləşən məktəb-internat məktəbləri, cəza çəkmə müəssisələrində yerləşən məktəblərin şagirdləri isə aprelin 29-unda imtahan verəcəklər. Şagirdlər buraxılış vərəqəsi ilə bir yerdə imtahan iştirakçısının sağlamlığı haqqında bəyannaməni də çap etməlidirlər. Bəyannamə ayrıca vərəqdə çap edilməli və imtahan günü şagird tərəfindən imzalanmaqla imtahan nəzarətçisinə təqdim edilməlidir. Aprelin 13-də Belarus Prezident Aleksandr Lukaşenko Azərbaycana rəsmi səfərə gələcək. İki günlük səfərdə prezidentlərin iki görüşü keçiriləcək. Onlardan birincisi Belarus liderinin Bakıya gəlişindən dərhal sonra başlayacaq və qeyri-rəsmi şəraitdə iki tərəflə əməkdaşlığın strateji məsələləri müzakirə ediləcək. Danışıqların rəsmi sessiyası isə növbəti gün başlayacaq. Tərəflər sənaye korporasiyası, qida istehsalı və tədarükü, kənd təsərrüfatı məhsullarının emalı sahəsində cari və gələcək layihələrin həyata keçirilməsi məsələlərini nəzərdən keçirəcəklər. Görüşlər çərçivəsində səhiyyə, elmi, texniki, təhsil və turizm sahələrində əməkdaşlıq məsələləri də müzakirə ediləcək. İki tərəfli sənədlərin imzalanması da gözlənilir. Quşka ləqəbli sabiq deputat Hüseyin Abdullayev aclıq aksiyasına başlayıb. Bu barədə məlumatı jurnalist Əvəz Zeynalı verib. Jurnalist öz sosial şəbəkə hesabında yazıb ki, hazırda 10 saylı cəza çəkmə müəssisəsində cəza çəkən Hüseyin Abdullayev bugündən ölüm aclığına başlayıb. Xatırladaq ki, Hüseyin Abdullayev vergidən yayınmaqda və qanunsuz sahibkarlıqda ittiham edilib. O, 6 il müddətinə azadlıqdan məhrum edilib. Sabiq deputat bir neçə gün bundan öncə ölkə rəhbərliyinə müraciət edərək həbsinin ədalətsiz olduğunu bildirmişdi və o, Azərbaycan vətəndaşlığından çıxarılmasını istəmişdi.
İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif Nətəzin nüvə mərkəzində baş vermiş qəzaya görə İsraili günahlandırıb. Zərif parlamentin Milli Təhlükəsizlik Komissiyası ilə görüşdə deyib ki, İsrail siyasətçiləri və hərbiçiləri açıq şəkildə bildirirlər ki, onlar nüvə danışıqları ilə bağlı irəliləməyə və ədalətsiz sanksiyaların ləğvinə imkan verməyəcəklər. Zərif deyib ki, İran nüvə sahəsində irəliləyiş əldə edərək İsrailə cavab verəcək. İranın Xarici İşlər Nazirliyinin sözçüsü Səid Xətibzadə isə bildirib ki, İran vaxtı çatanda İsraildən intiqam alacaq. O, hadisə nəticəsində istismardan çıxarılan bütün sentrifuqaların ayrı olduğunu və onlar yeni sentrifugalarla əvəz ediləcəyini deyib. İranın vice-prezidenti, İran Atom Enerjisi Təşkilatının rəhbəri Ələkbər Səlahis deyib ki, Nətəzim nüvə obyektinin paylayıcı elektrik şəbəkəsindəki qəza terror aktıdır. Xatırladaq ki, dünən İranın Nətəzim Atom Elektrik Stansiyasında qəza baş verib. Qəza Atom Elektrik Stansiyasının elektrik şəbəkəsində baş verib və insan tələfatı və çirklənmə olmayıb. Ukrayna prezidenti Vladimir Zelenski Donbasda və Rusiya ilə sərhəddəki vəziyyətlə bağlı danışıqlar üçün Rusiya prezidenti Vladimir Putinə müraciət göndərib. Bu barədə Ukrayna prezidentinin mətbuat katibi Yuri Mendel məlumat verib. Mendel müraciətin hələ ki cavablandırılmadığını bildirib. Bununla yanaşı Ukrayna Xarici İşlər Nazirliyi də Rusiya qoşunlarının Ukrayna ilə sərhəddə cəmləşməsinin izah edilməsi məqsədi ilə Moskvaya sorğu göndərib. Lakin Rusiya tərəfi bu cür fəaliyyət göstərmədiyini bildirərək tələbə uyğun əsaslı məlumat verməkdən imtina edib. Və sonda aprelin 13-ünü olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə aprelin 13-ündə Bakıda və Abşeron yarımadasında əsasən yağmursuz hava şəraiti üstünlük təşkil edəcək. Günün birinci yarısı qısa müddətli yağış gözlənilir. Gecə və səhər duman olacaq. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu isə Abşeron yarımadasında gecə 9-11, gündüz 15-19 dərəcə, Bakıda gecə 9-11, gündüz 17-19 dərəcə isti olacaq. Atmosfer təzyiqi 766 mm civə sütundan 763 mm civə sütununa dək enəcək nisbi rütubət gecə 75-85, gündüz 45-55% təşkil edəcək. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.